Hər vaxtınız xeyir əziz tamaşaçılar və dəyərli izləyicilərimiz, hər birinizi İktisal İnternet Televiziyasının efirindən salamlayıram. Bizimlə siyasi baxış verilişini izləyirsiniz. Mövzumuzu və aktual suallarımızı studiyamızın qonağı ilə birlikdə müzakirə edib cavablandıracağıq. Studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Müşfiq Cəfərovdur. Xoş gəlmiş Müşfiq müəllim. Çox sağ olun. Dəvətimizi qəbul edib gəldiyiniz üçün təşəkkür edirik. Müşfiq müəllim, son dövrlər aktual olan məsələlərə toxunmaq istərdik. Bildiyimiz kimi Ermənistan açıq şəkildə saxlanmaqdan əl çəkmir və hətta biz xüsusilə son dövrlərdə Ermənistanın Amerika Birləşmiş Ştatları, Fransa, Almanya, Hindistan və digər dövlətlərdən belə öldürücü silahların alması ilə bağlı xəbərlər eşidirik və bu yaxınlarda belə bir məlumat yayıldı ki, Hindistanla Ermənistan arasında əldə edilən razılaşmaya əsasən Dehli İrəvana ballistik raketlər satacaq. Hətta Hindistan bunun belə desə göndərilməsində maraqlıdır. Öncə ondan başlayaq ki, Ermənistan Hindistan bazarına üz tutmasının əsas səbəbləri nədir və bu sürətli silahlanma yeni bir alovlanmaya gətirib çıxara bilərmi? Yəni münaqişəni gətirib çıxara bilərmi? Bəli, çox düzgün vurguladınız ki, ümumiyyətlə son zamanlar müşahidələr onu göstərir ki, Ermənistan belə desək daha çox Qərbin təsiri altındadır, xüsusilə də Amerikanın, Fransanın, digər orada Qərb ölkələrinin və bu təsir altında olması təbii ki, onun silahlanması tapşırığı belə görünür ki, verilibdir və hətta ona dəstək də olunur. Bəzi hallarda hətta indi bilmirəm hansı həcmdə ancaq pulsuz silahlar belə verilir. Təbii ki, burada görünən odur ki, Qərb ümumiyyətlə Qafqaz bölgəsində, Qafqaz regionunda sülhün bərqərar olunmasında maraqlı deyil. Görünən odur və burada hər zaman münaqişələrin olmasında maraqlıdır. Çünki Qərbin bir uzun illər həyata keçirdiyi bir strategiya var Qərbdən Orta Asiyaya doğru. Və bu strategiyanı, təbii ki, bu hədəfləri öz qarşısına qoyub, hətta Sovetlər Birliyi ilə belə, ümumiyyətlə, Qafqaz Qərb üçün maraqlı olub hər zaman, yəni öndə olan belə deyək də, ölkələrdən olubdur. Və bugün də Qafqazda, deyək ki, 44 günlük müharibədə bu məsələnin artıq bir mənalı şəkildə həlli, artıq Qərbi başlayıb narahat eləməyə. O cümlədən də elə Hindistan, deyək ki, bu günləri, təbii ki, Hindistanla da bağlılıqları biz elə 44 günlük müharibədə də gördük. Gördük ki, Hindistan ciddi bir dəstək göstərir Ermənistana. İndi bu bağlantıların yəqin ki, bir hardansa uzaq tarixdən bəlkə də bir bağlılığı var. Ancaq hər bir halda bu günləri artıq bu 44 günlük müharibə, ondan sonraki bu 4 ilki vəziyyət, 4 il ərzində hansı ki bizim verdiyimiz təkliflər və bizim təkliflərə deyək ki, o ölkələrin reaksiyası təbii ki, onu göstərdi ki, burada maraq dairəsi, yəni yalnız bu bölgədə münaqişəni söndürməməkdir. Yəni, münaqişənin əksinə alovlanmasıdır və təbii ki, burada bir mənalı olaraq mən hətta onu da qeyd etmək istərdim. Bilirsiniz ki, o vaxtı ATƏT-in Minsk qrupu var idi. Hansı ki, tez-tez səfərlər edirdilər regiona və özlərini düzdür. Bu, xüsusilə də üç ölkəni təmsil edən, orada nümayəndələr idi və özlərini bir bərabər prinsipli göstərməyə çalışırdılar. Ancaq hətta Qarabağ bölgəsində də onların səfəri olmuşdu. Qarabağ bölgəsində də onlar təbii ki, o mövcud vəziyyəti görmüşdülər. Görmüşdülər ki, orada hansı vəziyyətdir. Hətta onunla belə hesabat belə verməmişdilər. Hesabat da onu əks etdirməmişdilər ki, burada nələr baş verir. Yəni, ancaq bugün biz nə edirik? Bugün biz o yerləri dirçəldirik. Bugün insanları ora qaytarırıq. Həyatı qaytarırıq. Bugünləri artıq müharibə də bitib. Yəni, bir mənə olaraq biz də bugün sülh müqaviləsi məsələsini gündəmə gətiririk ki, biz sülhün tərəfindəyik və istəyirik ki, bu regiona bir dəfəlik sülh gəlsin, əminamanlıq gəlsin. Ancaq görünən də odur ki, bugün ABŞ-dır, o cümlədən Qərbdir, Qərb ölkələridir, Fransadır. Onlar o məqsədi güdmürlər, yəni onlar tam bu əks istiqamətdə iş aparırlar. Və burada təbii ki, yenə də gəlir bağlantı çıxır o
böyük ölkələrlə onların savaşına, xüsusilə Rusiya ilə burada belə desək də Rusiya-Qərb savaşı, hansı ki düzdür Ukraynada mövcud vəziyyətdə bugün davam edir. Ancaq yenə də maraqlıdırlar ki, bu regionu da məhz öz nəzarətləri altında saxlasınlar və bizim də Rusiya ilə olan münasibətlərimizi pozsunlar, o cümlədən qonşu ölkələrlə olan münasibətlərimizi pozsunlar. Xüsusilə deyək ki, qonşu ölkələr dedikdə İran, Türkiyə, hətta bir məqamı da desəm, bəlkə də yerinə düşər. Deyək ki, Türkiyə bilirsiniz ki, NATO-nun üzvüdür və tərəfdaş hesab olunur qərb ölkələri üçün. İran isə düşmən mövqedədir mövcud vəziyyətdə. Yəni, bir ölkə ilə bir müsəlman ölkəsi ilə deyək tərəfdaşlıq edirlər, digəri ilə düşmənçilik edirlər. Burada da yenə başqa bir faktor da ortaya gəlir, çıxır ki, bunlar müsəlman ölkələrini belə deyək də qarşı-qarşıya qoymaq niyyəti güdürlər. Ümumiyyətlə, belə desək, saxta ittihamlarla dünyanın müxtəlif ölkələrini işğal etmiş Birləşmiş Ştatlar nəyə görə Azərbaycanın öz ərazisini işğaldan azad etmək, separatizmə son qoymaq məsələsini belə desək, hərbi təcavüz kimi dəyərləndirir? Ümumiyyətlə, hərbi təcavüz kimi dəyərləndirmək dedikdə bunlar onsuz da hər zaman o niyyətdə, o məqsəddə olublar. Yəni, heç zaman bu demokratiya adı altında bir çox işlər həyata keçiriblər. İndi belə desək, Amerikanın İnkişaf Agentliyi, USAID-i hansı ki biz bütün bu ölkələrdə fəaliyyət göstərir. Görünən odur ki, Qərbdə düzdür, Qafqaza yanaşmaları bir mənalı olaraq sözdə, deyək ki, deyirlər, yazıda deyirlər ki, biz bərabər, başqa, bərabər başqa həyata keçiririk, bərabər yanaşırıq. Ancaq biz görünən odur ki, bugün elə bu illər ərzində, bu 30 il ərzində hər zaman onlar Ermənistana maliyyə dəstəyi veriblər. Azərbaycana isə hər zaman, belə desək də, əks istiqamətdə işlər görüblər. Yəni, heç də Azərbaycanın xeyrinə bir addımlar atmayıblar. Əksinə, haradasa nəyəsə pozmaq, nəyəsə bir maneçilik yaratmaq, yəni bu məqsədləri güdüblər. Yəni burada da görünən odur ki, təbii ki, elə istər ABŞ hökuməti, istər agentlik, inkişaf agentliyi, yəni indi bilmirəm, adı inkişafdır, ancaq inkişafla məşğul olur. Yəni bu məqsədləri təbii ki, qarşısına qoyaraq, tam bizə qarşı əks istiqamətdə iş görüb. Və bugün biz artıq hər şeyi anlayırıq, hər şeyi görürük, reallığı görürük. Yəni bugün reallıqlar həyatda bugün tam başqadır. Çünki bu müharibə, 44 günlük müharibə, o cümlədən 30 il altında, 30 il ərzində o torpaqların işğal altında olması, kimlərin bizim yanımızda olması, kimlərin bizim əksimizə işləməsi, indi bugün deyək Hindistanı çəkdik, digər tərəfdən o Fransanın özüdür, Almaniyadır, yəni bütün bu ölkələr təbii ki, görünən odur ki, demək bu 30 ildə də o dəstəyi veriblər. 44 gündə də verdilər, bu gün də verirlər. Ancaq Ermənistan da anlamalıdır ki, bugün onun üçün sülh çox böyük əhəmiyyət kəsb edir. Çünki düzdür, Ermənistan bugün təzyiq altındadır. Yəni, öz sözü, belə desək, bəlkə də deyərdim, yoxdur. Öz sözünü deyə bilmir. Çünki o birbaşa olaraq Qərb tərəfindən idarə olunur. Yəni, bu günləri, hətta o 10 noyabr tarixində üç tərəfli olan o bəyanat, hansı ki, üç tərəfli dedikdə Rusiyanın da iştirakı orada olmuşdu. Bu günləri onu da belə pozmaq niyyətindədir. Düzdür, imzası olsa da, imza atıbdır ölkə olaraq o sənədə. Ancaq bu günləri o yayınmaq niyyətini qarşısına qoyub. Çünki bu Qərbin diktəsidir. Qərb maraqlı deyil ki, Rusiya ilə olan sənəd olsun. Rusiya orada iştirak etsin. Rusiyanın orada mövqeyi olsun. Çünki Zəngəzur dəhlizi bizim üçün böyük əhəmiyyət kəsb edir və Qərb də onun Rusiya vasitəsilə reallaşmasında maraqlı deyil. Təbii ki, onların marağı, onların istəyidir. Ancaq bizim də milli maraqlar var. Biz artıq sözümüzü deyə ölkəyik. Yəni 44 günlük müharibə, yenə də təkrar edirəm ki, sübut etdi ki, biz öz sözümüzü dedik. Necə ki,
bizim Ali Baş Komandanımız onu informasiya agentliklərində, yəni bütün o lazımı mesajları çatdırdı. Bizim nizam ordumuz da, bizim əskərlərimiz də düzdür, şəhidlər verdik. Allah rəhmət eləsin şəhidlərimizə. Yəni onlar da cəbhədə öz sözlərini dedilər və bu 1 milyon qaçqın və məcburi köçkünün o hansı ki 30 ildir ki onlar müxtəlif yataqxanalarda, hətta öncələr belə deyək də o tentlərdə qalırdılar, çadırlarda, çadır düşərgələrində qalırdılar. Yəni bütün onların o demək əziyyətlərini, o çətinliklərini cavabını verdilər. Və şükürlər olsun ki, bu gün artıq biz o torpaqların ancaq dirçəlməsi ilə məşğuluq və bu gün o xaricdən gələn ki, o təşkilatlar da, nümayəndələr də, o cümlədən diplomatik korpusun nümayəndələri də görürlər ki, biz orada hansı işləri görürük. Görünən odur ki, rəsmi İrəvan dəmir yumruğun dadını beləsə bilməyinə baxmayaraq, havadarlarının təsiri və təhriki ilə öz revanşist iddialarından əl çəkmir. Bu isə nə Ermənistanın özünün, nə də beləsə region üçün yaxşı nəyəsə vəd etmir. Buna bağlı nə demək istərdiniz? Bəli, dəmir yumruğun bir mənalı olaraq artıq yaşadı, kapitulyasiya aktına imza atdı, yəni məğlub bir ölkədir və o onun təkrarlanması təbii ki, mümkündür. Cənab Prezident də hər zaman vurulur ki, əgər bu sülhə getməsək, sülh müqaviləsinə getməsək, yox, əgər dövlətlər arası, artıq Qarabağ çünki məsələsi bitibdir, dövlətlər arası bir müharibə olarsa, təbii ki, dəmir yumruq yenə də işə düşə bilər. Çünki bizim həqiqətən də öz sözünü demiş bir ordumuz var və bugün də ordu güclənir. Kifayət qədər biz hətta büdcədə də milli müdafiəmizə, bizim hərbiyə biz vəsait ayırırıq, onun nizamlanması üçün, onun güclənməsi üçün daha böyük hədəflər qoymuşuq qarşımıza və bugün o hədəflər düzdür, müharibə başa çatsa da, torpaqlar işğaldan azad olunsa da, ancaq müdafiə sahəsinə çox böyük önəm veririk. Cənab Prezident öz çıxışında elə parlamentdə də çıxış edərkən xüsusilə vurğuladı. Çünki bu bizim ölkəmizin geopolitik bir, elə bir məkandayıq ki və bugün də gedən vəziyyət proseslər onu göstərir ki, bugün hər yerdə artıq müharibə gedir, elə sağımızda da, solumuzda da. O baxımdan biz o məsələyə çox böyük diqqət yetiririk və Ermənistan da anlamalıdır ki, artıq kapitulyasiya uğramış bir ölkə olaraq onun bir yolu var, o da sülhə gəlmək, yəni ölkə ilə iqtisadi o bağlantıları bir araya gətirmək. Çünki düzdür, bu günləri təsir var, təzik var və qərbə meyilliyi var. Ancaq istənilən bir ölkə öz maraqlarını, mən hesab edirəm ki, hansısa o təsir edən, təzik edən ölkədən üstün tutmalıdır. Çünki əgər söhbət bu günləri ölkənin və o xalqın gələcəyindən gedirsə, yəni orada yaşamasından gedirsə ki, onlar orada yaşaya bilsinlər, qala bilsinlər. Onlar təbii ki, onu o vaxtda düşünməlidirlər. Düşünməlidirlər ki, yəni bu növbəti bir müharibə, növbəti bir dəmir yumruq artıq onları əzə bilər. Yəni onları oradan ümumiyyətlə silə bilər. Hə, o baxımdan da hesab edirəm ki, bugünkü hakimiyyət Paşinyan hakimiyyətidir. Paşinyan da hesab edirəm ki, bu müharibədə, hətta müharibədən sonra onun o seçilməsi, yəni kapitulyasiya uğrasa belə o seçildisə, demək o artıq xalqın gələcəklə bağlı o imkanlarını çözə bilər, çözməlidir. Yəni bir mənalı olaraq çözməlidir. Çünki o ümumiyyətlə bu addımları atarkən hesab edirəm ki, bəlkə də erməni xalqı onu bəlkə də başqa bir istiqamətdə yolsalardı. Ancaq həqiqətən də erməni xalqı üçün o çox böyük addımlar atır. Və bu addımların da davamının olmasını biz təbii ki, istəyirik, arzulayırıq və inanırıq ki, bu o maraqlar ki var, hansı ki buna ciddi şəkildə təzyiq göstərirlər. Yəni onlardan belə deyək, yan keçərək məhz öz o iddialarını, öz fikirlərini reallaşdıracaqdır. Siz az öncə İranla bağlı bir fikrə toxundunuz. Ümumiyyətlə, bu məsələdə Ermənistanla İran arasında münasibətlər necə təsir göstərə bilər? Bununla bağlı fikirlərinizi öyrənmək istəyirəm. Təbii ki, münasibətlər belədir ki, dəyişir. Ancaq ümumi bağlantılar, İran müsəlman ölkəsidir. Ancaq buna baxmayaraq, biz 44 günlük müharibədə də İranın
Ermənistana şərait yaratmasını gördük. Yəni o silahların belə daşınması, yəni bütün bu proseslər, həmçinin sübut hətta konsulluğun açılması, deyək ki, o hansı ki ərazidə demək yeni bir belə deyək də konsulluğun açılması. Yəni bütün bu məsələlər təbii ki göstərdi ki, İran Ermənistanın yanındadır. Ancaq təbii bu günləri artıq Ermənistanın qərblə o münasibətləri, qərbin belə deyək də təsiri altında olması hesab edirəm ki, İran-Ermənistan münasibətlərinə də təsir edir, yəni onsuz ötüşmür. Çünki artıq İran bugünkü vəziyyətdə tam açıq, aydın görmək olur ki, hətta bir neçə gün öncə də atışmalar oldu, yəni raket belə atışlar oldu. Yəni hər an yəni qərb tərəfdən bir belə deyək də o hücum ola bilər. O baxımdan da təbii ki, bu gün o siyasi o vəziyyətin dəyişməsi, yəni münasibətlərdə də təbii ki öz əksini tapır. Və hesab edirəm ki, bu günləri yenə də deyirəm, ümumiyyətlə istər biz də bugün təbii ki İranla da, Türkiyə ilə, deyək ki qardaş ölkəmizdir, Rusiya ilə, yəni münasibətlərimizi saxlamağa çalışırıq. Yəni çalışırıq ki insanlar belə deyək sülh şəraitində yaşamaq istəyirlər. O baxımdan da təbii ki siyasətimizi ona uyğun, ona məxsus şəkildə qururuq. Hesab edirəm ki Ermənistan da bu cür məqamlarda ehtiyatla davranmalıdır. Bu günləri qərb tərəfə tam yönəlik siyasət göstərmək, yəni burada artıq Rusiya faktoru, İran faktoru deyək ki, ortaya çıxır və o da Ermənistan siyasətinə, Ermənistanın ümumiyyətlə mövcud vəziyyətdə mövqeyinə ciddi bir təsir göstərmiş olar. Ümumiyyətlə, Ermənistan riyakarcasına, ikiyüzlü xislətinə uyğun olaraq siyasət yürütməyə davam edir. Məsələn, Ermənistan rəhbəri əvvəlcədən bəyan etmişdi ki, COP29 konfransına iştirak edəcək. Lakin Fransa səfəri zamanı Paşinyan başqa bir yöndən, onun yöndə başqa bir dəyişiklik hiss olunur. Sizcə bu dəyişikliyin arxasında hansı məqamlar, məramlar və məqsədlər dayanır? Məramlar da, məqsədlər də bəllidir. Yəni, bugün mən elə bayaq da qeyd etdim bundan öncə də ki, bu günləri onların məhz təsir altında qərarları verir, fikirləri söylüyor. Yəni, artıq hər hansısa bir söz demək üçün, hansısa bir böyük tədbirə qatılmaq üçün, hansısa bir sülhlə bağlı, sülh müqaviləsi ilə bağlı addım atmaq üçün artıq qərbdən fikir gözləyir, mesaj gözləyir. O baxımdan da, yəni bu günləri elə COP-da iştirakla bağlı da, təbii ki, bizim üçün COP təbii ki, böyük bir tədbirdir. Dünya liderlərinin, demək olar ki, dünyada ən böyük tədbirlər, mən deyərdim bəlkə də birincisidir. Çünki bu qədər liderin qatıldığı bir tədbir, yəni nümayəndənin xüsusilə də, yəni bu baxımdan, təbii ki, biz bu COP-un qəbul edən tərəfiyik. Yəni, Azərbaycanda keçirilir və Azərbaycan da bu işdə ciddi işlər görür, hazırlıqlar görür, ev sahibliyi edəcəkdir. Yəni, ancaq Ermənistanın, deyək ki, o mövqə dəyişikliyi, təbii ki, artıq biz bunu normal qəbul etməyə başlayırıq. Çünki özünün fikri olmadığından, özünün, belə deyək də, qərarı olmadığından hər zaman artıq yönəlik şəkildə, yəni qərbdən bir cavab gözləyir. Çox sağ olun, fikirləriniz, bölüşdüyünüz üçün təşəkkür edirik. Sağ olun. Belə əziz tamaşaçılar və dəyərli izləyicilərimiz, bugünkü verişimizin sonuna gəldik. Gələn görüşlərə dək.